Bugün 8 Mart Beynəlxalq Qadınlar Gününə Pekin Bəyannaməsi və Fəaliyyət Platformasının qəbul olunmasının 20 illiyinə həsr olunmuş tədbir keçirilib. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən təşkil tədbirdə ilk olaraq Prezident Administrasiyasının Humanitar Siyasət Məsələləri Şöbəsinin müdürü Fatma Abdullazadə Prezident İlham Əliyevin qadınları ünvanladığı təbrik məktubunu səsləndirib. 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə Azərbaycan qadınlarına təbrik Hörmətli xanımlar, sizi Beynəlxalq Qadınlar Günü münasibətilə səmimi qəlbdən təbrik edir. Hamınıza can sağlığı, səadət və yüksək amallarla münasibət fəaliyyətinizdə uğurlar arzulayıram. Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncamla ictimai sahədə fərqlənmiş bir qrup qadın təltif olunub. Tədbirdə Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova çıxış edərək 1995-ci ildə dünyanın 189 ölkəsinin iştirakı ilə keçirilmiş 4-cü Ümumdünya Qadın Konfransında Pekin Bəyannaməsi və Fəaliyyət Platformasının qəbul edildiyini bildirib. Diqqətə çatdırıb ki, bu il bütün dünya Pekin Platformasının 20 illiyini qəbul edir. 20 il bundan əvvəl Azərbaycan Pekin Konfransında yüksək səviyyədə təmsil olunmuşdu. Komitə rəhbəri həmçinin qadınları 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə təbrik edib. Dövlət başçısı qadınları təkcə 8 martlı deyil, peşə bayramlarında da, yubileylərində də yüksək mükafat və fəxri adlarla təltif etsin. Ölkə və eləcə də dünya tarixində yer tutan ədəbiyyat, mədəniyyat, el və ictimai xadim olan qadınlarımızın fəaliyyəti həmişə dövlət səviyyəsində qeyd olunur. Və biz bu diqqətə görə Prezidentimizə bir daha minnətlərimizi bildiririk və müqəddəs Novruz bayramı ərəfəsində ona can sağlığı, yorulmaz və şərəfli fəaliyyətində uğurlar arzulayırıq. Daha sonra 1995-ci ildə Pekin konfransında iştirak etmiş qadınlar təltif edilib. Qeyd edək ki, sonda Pekin konfransının 20 illiyinə həsr olunmuş qısa metrajlı film nümayiş olunub. Ceyran Əsgərqızı, Zaurə Əmirova, Orxan Elxanlı səsdə var. 189 ölkəsinin nümayəndələri iştirak edir.